Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Salam. Konstitusiya məhkəməsinin önünə gəlməkdə məqsədiniz nədir? Konstitusiya məhkəməsi 9 fevral seçkilərinin nəticələrinin təsdiq olması üçün son instansiyadır. Biz məntəqələrdə də seçicilərimizin səsini qorumağa çalışdıq. Dairə seçki komissiyasına da, mərkəz seçki komissiyasına da, apellyasiya məhkəməsinə də, ali məhkəmədə də sonuncu instansiyadır və düşünürük ki, biz burada olmalıyıq və seçicilərimizə göstərməliyik ki, bütün mümkün hüquqi və siyasi yollarla onların səslərini qorumağa çalışırıq. Düşünmürəm ki, biz buna nail olacağıq, çünki Konstitusiya Məhkəməsi hüquqi bir proses həyata keçirmir, siyasi sifariş həyata keçirir. Prezident administrasiyasından hansı qərarı göndərsələr, tapşırsalar, onu da bir notaris kimi təsdiq edəcəklər. Başqa bir şey gözləməyəcəyik. Siz hansı partiya idiniz seçki məntiqin? Müstəqil namizədim. Və müstəqil namizədlərin çoxluq təşkil elədiyi, amma 11 partiyanın da həm sədrləri, həm namizədləri olmaqla dünən elə bu Konstitusiya Məhkəməsindən mən şəxsən 236 nəfərin, 236 namizədin imzalarını təqdim etmişəm. 236 namizəd bəyanat imzalamış ki, 9 fevral seçkiləri kütləvi saxtakarlıqla keçirilib. Buna görə də bu nəticələri biz tanımırıq və yeni seçkilərin keçirilməsini tələb edirik. Bu 236 namizəd dediyim kimi müstəqil və 11 partiyanın namizədləri idi və 94 dairəni əhatə edirdi. Yəni, bəzi dairələrdə 8 namizəd, bəzilərində 7 namizəd, bir çoxlarında 4-5 namizəd olmaqla 236 namizəd bəyanat imzalayıb ki, biz 9 fevral seçkilərinin kütləvi saxtalaşdırılmasına görə tanımırıq. Bu Oldu dostlar, gördüyünüz kimi biz çox namizədlər gəlib öz etirazını bu şəkildə bildirirlər. Mən sizinlə sağlaşıram, əgər nəyisə başqa bir incident olay baş verərsə, sizinlə yenidən canlı yayıma qoşulacaq.